aldım size. Bir tane de noha zahmetim tamam, bastım benim. Lay lay çalağa bel fəzər, özü de nənəsi Zəhranın diliyəcəm. Mən feyzimi aldım size canım qurban. Attan düşəndə yaralı səhqa Kəldi bəqidəm Həzrət-i Zəhra Başım dil xəstə Aldı diz üstə Dedi can bala Ey dil şikəstə Lay lay Tökülür aşkın Halid-i məşkün Avuşim əcəl Olma perişan Lay lay Derdi olanlar gelip, haceti olanlar, Kerbela isteyenler, aşıklarım burada. Ey serve bostan, yare bi destan. Bah bah, aslen ses yoktu ha, kurban olum sizin bağlılığınıza. Ey serve bostan, ağa, yare bi destan. Düşen golu vah, haqlar nəxlistan Sine dağlama, ağa ağlama Solmaz saralmaz, qanni cülistan Lay lay əbəl fəz Balanın yaralı başına bala sənə nə növ qurban bala Bilmiyəm nə işdi oğul ola qız ola İmam ola hər məqam ola Ürək dərdə gələndə deyər şaş nənəm burada olaydı Belə baxdı bala Əşrarə baxma Kuffarə baxma Fəqət yarə bax, əqyarə baxma Qoy sinəm üstə bala, başı ahistə Sinəmdə zəxmə, mismarə baxma Lay lay əbəl fəz, lay lay Thank you.
Hacer ağlamamış ise bizi mezemmet ilerle. Kurban olum ayaklarıza, kurban olum gözlerize. Selam, selam Nehriyalı, nehriden su içmeyene. Baba susuz, susuz suyu gördüğün su içerdi. Ağam su içmedi. Selam nehri alıp nehriden su içmeyenem. Beh beh beh. Hüseyin balalarını yadına salam ağama. Canep Elfez buna kıymet veriyor. Sudan bir hoş götürdü, gördü Allah bir menzere var suda. Ne menzeresi? Parmağın gördü rügeye, buraya aşk eterine. Beh beh beh, size canım kurban. Bayaktan görüyordum burada neneler böyle sızıldılar. Öyle okşama sesi geliyor. Baba vallahi sat bu okşamı yatsatmaz. Varmağın gördü, ay ağlamağa mat olanlar, ay tasuva günün gözet diyenler, ay evvel feze demeli sesler. Varmağın gördü, suda görüyor, menzereye bak. Parmağın gördürgeye vurar eşke terine, tap beyur çare vurey eskerinin leblerine.